Almaniyada siyasi mühacir həyatı yaşayan, Müsavat Partiyasının üzvü Azad Həsənli Azərbaycanda həbs olunub. Bu haqda sosial şəbəkələrdə məlumatlar yayılıb. Müsavat Partiyasının üzvlərinin verdiyi xəbərə görə, Azad Həsənlinin atasının vəziyyəti ağır olduğuna görə, o son anlarında atasının yanında olmaq istəyib və buna görə də Azərbaycana qayıtmaq qərarına gəlib. Azad Həsənli Bakıya gələn kimi həbs olunub. Hazırda onun harada saxlandığı məlum deyil. Dostları onun haqda məlumat almaq istəsə də, Azad Həsənlinin konkret olaraq harada saxlanması haqda heç bir məlumat ala bilmirlər. Qeyd edək ki, Azad Həsənli Almaniyada siyasi mühacirlərin təşkil etdiyi bir sıra mitinglərdə iştirakçı olub.